Cilan Tekstil Park Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktoru Mehriban Axundova dövlətimizin başçısına və birinci xanıma müəssisələrin fəaliyyəti barədə məlumat verdi. Koronavirus pandemiyası ilə əlaqədar tibbi maska, qoruyucu geyimlərə son dövrlərdə dünyada tələbat kəskin artıb. Bu səbəbdən də bu məhsulların dünyanın bir çox ölkələrində böyük qıtlığı yaşanır. Koronavirus pandemiyasının qarşısının alınması ilə bağlı Azərbaycanda ilk günlərdən həyata keçirilən bütün işlər Prezident İlham Əliyevin daim diqqət mərkəzindədir. Bunun nəticəsidir ki, insanların sağlamlığı, virusun yayılmasının qarşısının alınması baxımından mühüm rol oynayan bu məhsullar ölkəmizdə istehsal olunmağa başlayıb. Bu müəssisələrin fəaliyyətə başlaması ilk növbədə Azərbaycanda dövlət səviyyəsində əhalinin sağlamlığının qorunması məsələsinə nə dərəcədə həssaslıqla yanaşıldığını göstərir. Tibbi maska fabrikində bir dəfəli istifadə üçün tibbi maskaların istehsalı olacaq. Qeyd edək ki, maskalar üç qatlıdır və orta qatı xüsusi filtr funksiyasını yerinə yetirən toxunmamış parçadan ibarətdir. Bu maskalar müxtəlif kateqoriyalı virus və infeksiyalara qarşı davamlıdır. İlkin mərhələdə maskalar üzrə günlük istehsal gücü 140 min ədəd nəzərdə tutulur. May ayının sonuna dək burada əlavə vadanlıq quraşdırılacaq. Bu isə öz növbəsində istehsal gücünü artırmağa imkan verəcək. Beləliklə, fabrikdə mərhələli şəkildə bu göstərici 300 min ədədə dək artırılacaq. Hazırda istehsalat prosesinə cəlb olunmuş işçilərin sayı 30 nəfərdir. Əlavə avadanlıq quraşdırıldıqdan sonra isə 50 nəfərə çatacaq. Cilan Tekstil Park Məhsul Məsuliyyətli Cəmiyyətdə bir dəfəli istifadə üçün qoruyucu kombinzonların da istehsalına başlanılıb. Məhsullar polietilen qoruyucu membranla örtülüb. Yüksək sıxlıqlı polipropilenlər olan toxunmamış parçadan tikilir. Bu söz növbəsində məhsulun keyfiyyətini artırır. Belə ki, bu parça möhkəmliyi, su kesilməzliyi, kimyəvi maddələrə davamlılığı, yüngüllüyü ilə fərqlənir. İstehsal olunan qoruyucu kombinzonlar istifadəçiləri virus, infeksiya, zərərli kimyəvi maddələrdən və ya həssaslıq yarada bilən məhsul və proseslərdən qoruyur. Məhsulun uyğunluğu müvafiq standartlar üzrə sertifikatlaşdırılıb. Burada gündəlik 6000 ədəd qoruyucu kombinzonun istehsalı nəzərdə tutulur. Müəssisənin istifadəyə verilməsi yeni iş yerlərinin açılması baxımından da böyük əhəmiyyət daşıyır. Belə ki, buradakı istehsalat prosesinə 210 nəfər işçi cəlb olunub. Yerli tələbat ödənildikdən sonra həm tibbi maskaların, həm də qoruyucu kombinzonların ixracı nəzərdə tutulur. Beləliklə, bu cür müəssisələrin fəaliyyətə başlaması Azərbaycanın ixrac potensialının artırılmasına xidmət etməklə qeyri neft sektorunun inkişafı baxımından da böyük rol oynayır. Eyni zamanda göstərir ki, daxili tələbatı ödəmək məqsədi ilə yerli istehsalı genişləndirmək istiqamətində son illərdə həyata keçirilən işlər ardıcıl xarakter alıb. Sonra Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva müəssisənin kollektivi ilə görüşdülər. Koronavirus pandemiyası ilə əlaqədar Azərbaycanda tibbi sənayenin inkişafı daha aktual mövzuya çevrilibdir. Bildiyiniz kimi bu sahə Azərbaycanda az inkişaf edib və bir çox hallarda biz ithaldan asılıydık və bugün də bu davam edir. Ancaq koronavirus pandemiyası hər bir ölkə üçün gözlənilməz bir bəla oldu və bütün ölkələr öz daxili resurslarını ilk növbədə səfərbər etməyə çalışmış və pandemiyaya qarşı mübarizə üçün lazım olan tədbirləri görməyə başlamışdır. O cümlədən Azərbaycan və deyə bilərəm ki, Azərbaycan bu ölkələrdəndir ki, ilk qabaqlayıcı addımlar atıb və məhz bu addımlar nəticəsində biz bu günə qədər vəziyyəti tam nəzarətdə saxlayırıq və yoluxanların sayı kifayət qədər azdır və əlbəttə ki, indiki şəraitdə karantin rejiminin təmin edilməsi, gözləməsi pandemiyaya qarşı mübarizə işində əsas məsələlərdən biridir. Ancaq bu müddət ərzində hər bir ölkə hesab edirəm ki, gördü ki, çətin vəziyyətdə, çətin şəraitdə bəzi ölkələr özlərinə qapanır, bəzi ölkələr ancaq öz daxili bazarlarını təmin etmək üçün çalışırlar və əlbəttə ki, müəyyən çətinliklər də yarandı. Xüsusilə tibbi ləvazimatların, tibbi avadanlıqların alınması və ölkəmizə gətirilməsi üçün. Və
Bir de gördük ki tibbi sənayenin inkişafı büyük əhmiyyət daşıyır. Ve son müddət ərzində bu istiqamətdə müəyyən adımlar atılmışdır. Pirallahı adasında iki müəssisə fəaliyyətə başlamışdır. Biri dərman preparatları müəssisəsi, digəri isə tibbi şpritslərin istehsalı. Tibbi maska istehsalı Azərbaycanda ümumiyyətcə yox idi, nəzərdə də tutulmurdu. Və çox sevinici haldır ki, özəl sektor, hesab edirəm ki, böyük sosial təşəbbüs göstərərək, dövlətin çağrışına cavab verərək, qısa müddət ərzində bizim üçün lazım olan, həm həkimlər üçün, adi vətəndaşlar üçün lazım olan bu vasitələri istehsal etməyə başlamışdır. Və bugün bu müəssisədə fəaliyyətə başlamış tibbi maska istehsalı ölkəmizdə ikinci istehsalat sahəsidir. Birinci də Sumqayıt şəhərində yerləşir, Sumqayıt Kimya Sənaye Parkının ərazisində. Və əlbəttə ki, əgər bizim inkişaf etmiş müasir sənaye potensialımız olmasaydı, bu istehsalat sahələrini yaratmaq mümkün olmazdı. Məhz sənayeləşmə siyasəti nəticəsində və xüsusilə Sumqayıt şəhərində yeni müasir sənaye müəssisələrinin fəaliyyətə başlaması nəticəsində qısa müddət ərzində fabriklər öz profilini dəyişdirərək artıq tibbi maskaları və qoruyucu kombinizonları istehsal etməyə başlamışdır. Mən bu müəssisənin açılışında olmuşam 7 il bundan əvvəl və şadam ki, bu müddət ərzində bu müəssisə uğurla fəaliyyət göstərib, həm daxili bazarda bu müəssisənin məhsulları tanınır və eyni zamanda ixrac potensialı da mövcud. Bu göstərir ki, bu müəssisədə istehsal olunan mallar yüksək keyfiyyətə malikdir. Və bugün mənə verilən məlumata görə kombinizon istehsalı gündə 6000 ədədə çatdırılacaq və həkimlərimizin qorunması üçün bunun xüsusi əhəmiyyəti var. Biz bugünə qədər qoruyucu kombinizonları xaricdən alırıq və problem onda deyil ki, buna biz vəsait ayırırıq, valyuta xərcləyirik. Problem ondadır ki, koronavirus pandemiyası dövründə lazım olan vasitələrin alınması problemə çevrilir. Hətta pul olan zaman da bu vasitələrin avadanlığının gətirilməsi böyük problemdir və biz bu problemlə üzləşmişik. Buna baxmayaraq bütün imkanları səfərbər edib ölkəmiz üçün lazım olan vasitələri biz gətizdiririk. Ona görə bugünkü gün hesab edirəm ki, çox əlamətdar gündür. Çünki həm birinci, həm bugün burada fəaliyyətə başlayan ikinci tibbi maska istehsalı müəssisələrin bizim daxili tələbatımızı tam ödəməlidir və qoruyucu kombinizonlar da həmçinin. Əlbəttə ki, sənaye potensialının inkişafı imkan verdi ki, biz buna nail olaq və bütövlükdə bugün Sumqayıt şəhərinin inkişafı böyük dərəcədə Sumqayıtın sənaye potensialı ilə bağlıdır. Mənə verilən məlumata görə Gilan Tekstil fabrikasında işləyənlərin 95% Sumqayıt şəhərinin sakinləridir və son illərdə onlarla yeni müəssisə yaradılıbdır və mən dəfələrlə Sumqayıtda olaraq bu müəssisələrin açılışlarında iştirak eləmişəm. Onların arasında xüsusilə iki nəhəng flagman müəssisəni qeyd etmək istərdim. Azot gübrələri zavodu və polimer zavodu. Bu zavodların tikintisinə dövlət çox böyük vəsait xərcləyib. Ancaq digər zavodların fəaliyyəti sırf özəl sektor tərəfindən təşkil edilir. Əlbəttə, dövlətin dəstəyi ilə dövlət ərazi ayırır. Bildiyiniz kimi, iki sənaye parkı Sumqayıtda fəaliyyət göstərir. Sumqayıt Texnologiyalar Parkı, Sumqayıt Kimya Sənaye Parkı və Sumqayıt Kimya Sənaye Parkının ərazisi 10 hektarlarla ölçülür və tamamilə təmizlənmiş yeni infrastruktur layihələri icra edilmiş və özəl sektorda artıq bu parkda uğurlu fəaliyyət göstərir və hər il bir neçə müəssisə bu parkda açılır.
Ve beləliyle Sumqayıt nəinki Azərbaycanın, eyni zamanda Cənubi Qafqazın ikinci büyük sənaye şəhərinə çevrilib ve Sovet dövründən fərqli olarak bugün burada fəaliyyət göstərən sənaye müəssisələri bütün ekoloji standartlara cavab verir. Siz gençsiniz, siz o illeri hatırlamırsınız, ancak Sovet dövründə Sumqayıtın yanından keçərkən maşında oturanlar pəncərələrini bağlayırlar. Çünkü o iyiden insanların gözü yaşarır. Yani Sumqayıt doğrudan da büyük bir ekoloji bela merkezi. Çünkü kimya sənayesi sürətli inkişafı ve birçok hallarda ekoloji standartlara riayet edilmemesi nəticəsində Sumqayıtın ekoloji vəziyyəti çok ağır. Ve burada bir neçə növ xəstəliklər geniş müsət almışdır. Biz isə Sumqayıtı müasir, təmiz sənaye mərkəzinə çevirdik. Və bugün Sumqayıtın havası Bakının havasından daha təmizdir. Və Sumqayıtda aparılan yaşıllaşdırma işləri, yeni parkların salınması, ekoloji tədbirlərin görülməsi, onların arasında uzun illər Sumqayıtları narahat edən Acıdərə kanalının tamamilə təmizlənməsi və yenidən qurulması xüsusi əhmiyyət daşıyır. Ona görə sənaye şəhəri kimi Sumqayıtın siması tamamilə dəyişmiş və bugün ən yüksək standartlara çatır. Bununla yanaşı, əlbəttə digər başqa layihələr də icra edilmişdir. Sosial layihələr, köçkünlər üçün artıq bir neçə ildir ki, böyük şəhərciklər salınır və bu yaxınlarda tikinti ilə mən tanış olmuşam növbəti şəhərciyin tikintisi ilə. Abadlıq işləri aparılır, Sumqayıt bulvarı da nəhayət ki, fəaliyyətə başladı. Bu mənim çoxdankı arzum idi və bilirəm ki, Sumqayıtlar da həmişə bunu arzulayırdı və artıq neçə ildir ki, Sumqayıt bulvarı Sumqayıtların sərəncamına verilib və çox gözəl istirahət zonasıdır. Bir sözlə, kompleks şəkildə bu məsələ biz yanaşırıq. Hal-hazırda iki saylı şəhər xəstəxanasının tikintisi gedir. Biz onu əvvəlcə təmir etmək istəyirdik, sonra gördük ki, tamamilə çürüyüb və dağılmış vəziyyətdədir. O söküldü və bir saylı xəstəxana artıq fəaliyyətdədir. İkinci xəstəxananın da tikintisi yaxın zamanlarda başa çatacaq. Əlbəttə ki, bugün bizim hamımızı, bütün dünyanı narahat edən koronavirus pandemiyasıdır və bu sahədə də Azərbaycan nümunəvi yanaşma göstərir. Və bunu həm Azərbaycan vətəndaşları deyir, mənə ünvanlanmış minlərlə məktubda təşəkkür məktubunda bu göstərilir və beynəlxalq təşkilatlar. Və bu yaxınlarda mən Ümumdünya Səhiyyə Təşkilatının baş direktorundan ikinci məktub almışam. Birinci məktub mart ayının sonunda mənə ünvanlanıb, ikinci məktub isə mayın 7-sində. İkinci məktubda da Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanda koronavirusla mübarizə işində görülmüş işlərə çox yüksək qiymət verir, işlərimizi təqdir edir və əlbəttə ki, bu görülmüş işlərə böyük qiymətdir. Ancaq bir də demək istəyirəm ki, ən böyük qiyməti Azərbaycan xalqı verir və bugün vəziyyəti nəzərdə saxlamaq o qədər də asan məsələ deyil. Biz bütün səylərimizi insanların sağlamlığının qorunmasına yönəldik və bizim üçün pandemiyanın ilk günlərindən demək olar ki, seçim etmək üçün heç bir tərəddüd birinci məqam olmamışdır. Bir mənalı şəkildə mən demişdim ki, ilk növbədə vətəndaşların sağlamlığı, onların həyatı. O ki, qaldı iqtisadi vəziyyətə, hər kəs üçün aydın idi ki, iqtisadiyyat zərər edəcəkdir, böyük ziyan vurulacaqdır. Nəinki bizim iqtisadiyyatımıza, bütün dünya iqtisadiyyatına. Və indi ilkin artıq hesablamalar üzə çıxır və deyilir ki, inkişaf etmiş ölkələrdə iqtisadiyyat 7%, 10% bu il düşə bilər və bu da təbiidir. Ancaq bizim əsas vəzifəmiz vətəndaşları qorumaq idi,
Ona göre məhdudlaşdırıcı tədbirlərin böyük rolu olmuşdur. Və əgər biz bu addımları atmasaydıq, indi vəziyyət nəzarətdən çıxa bilərdi. Necə ki, bir çox ölkələrdə, o cümlədən inkişaf etmiş ölkələrdə, səhiyyə sistemi bizdə qat-qat inkişaf etmiş ölkələrdə vəziyyət nəzarətdən çıxıb, xəstələr üçün xəstəxanalarda yataqlar çatmır, xəstələr bəzi hallarda xəstəxanalara ümumiyyətcə qəbul edilmir və artıq bu sir deyil ki, bir çox ölkələrdə yüngül simptomlu xəstələri xəstəxanalara qəbul etmirlər. Onlara deyilir ki, gedin, öz evinizdə qalın və faktiki olaraq onlar müalicəsiz qalır. Bizdə isə bütün xəstələri, bütün yoluxanları, hətta onun simptomu olmasa belə mütləq biz xəstəxanalara qəbul edirik, cəlb edirik və ən müasir xəstəxanalarımızı koronavirus xəstələrinə biz təqdim etmişik. Və bu yaxınlarda birinci modul xəstəxanasının açılışı oldu. Belə xəstəxanaların sayı ona çatacaq. Onların dördü də özəl sektor tərəfindən inşa ediləcək. Və bir də göstərir ki, özəl sektor bizim çağırışımıza cavab verərək öz sosial məsuliyyətini nümayiş etdirir. Və eyni zamanda mənim təşəbbüsümlə yaradılmış koronavirusla mübarizə dəstək fondunda artıq 100 milyon manatdan çox vəsait yığılıb. Hələ ki, 1 manat da xərclənməyib və biz fondun deməli, fəaliyyəti üçün və nəzarət mexanizminin yaradılması üçün ictimai nəzarət formatı da yaratdıq və bu bir də göstərir ki, vətəndaşlar, sahibkarlar həmrəylik, birlik göstərilir. Ona görə qabaqlayıcı tədbirlərin görülməsi birinci mərhələdə imkan verdi ki, biz az itkilərlə bu vəziyyətdən çıxaq və başqa ölkələrlə müqayisədə, o cümlədən bizimlə eyni əhalisi olan ölkələrlə müqayisədə Azərbaycanın vəziyyəti qat-qat yaxşıdır. Ancaq bu demək deyil ki, biz əldə edilmiş nailiyyətlərlə kifayətlənməliyik. Koronavirus qeyb olmuyor, koronavirus dolaşır, peyvənd icad olana qədər bu problem mövcud olacaq. Ona görə vətəndaşlar da buna hazır olmalı. Biz 3 həftənin müsbət dinamikasını nəzərə alaraq aprelin 27-sindən başlayaraq yumşalma addımlarımızı atmağa başladıq. Çünki başa düşürük ki, hər kəs üçün bu çox çətindir, bu dövr çox çətindir. Ancaq gördük ki, bu yumşalma tədbirləri artıq başlayan kimi yoluxanların sayı artmağa başladı. Nəyə görə? Çünki vətəndaşlar bir çox hallarda məsuliyyətsizlik göstərir. Onlara tövsiyə edilən qaydalara əməl etmirlər. Maska taxmırlar, məsafə saxlamırlar, dezinfeksiya vasitələrindən istifadə etmirlər. Beləliklə, öz həyatını risk altına atırlar və onlarla təmasda olan yüzlərlə insanın həyatını risk altına atırlar. Ona görə mən bir də Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm. Bu qaydalara əməl etmək o qədər də çətin deyil. Əsas indi həkimlər bunu deyir, mütəxəssislər bunu deyir, şəxsi hiyenaya fikir vermək lazımdır, dezinfeksiya vasitələrindən istifadə etmək lazımdır, 1,5-2 metr məsafə saxlamaq lazımdır və maska taxmaq lazımdır. Çətin məsələ deyil. Ona görə bir də xahiş edirəm bütün vətəndaşlardan ki, indi biz yumuşalma addımlarımızı artırırıq və siz bilirsiniz ki, bütün dünyada bu proses gedir. Hətta bugün yüzlərlə insanların vəfat etdiyi ölkələr artıq açılırlar. Çünki başqa cür mümkün deyil. Biz də yavaş-yavaş bu istiqamətdə gedirik, ancaq burada əsas məsələ vətəndaşların məsuliyyətidir. Çünki dövlət nə lazımsa onu edir və bütün resurslar səfərbər edilir. Prezidentin ehtiyat fondundan tibbi avadanlıqların, ləvazimatların alınması üçün təxminən 100 milyon manat vəsait ayrılıb.
və 150 milyon əlavə rezervdə saxlanılır. İşi itirənlər üçün dövlət öz sosial dəstəyini göstərir. 600 min insan işsiz, qeyri-formal məşğulluqda fəaliyyət göstərən və az təminatlı kateqoriyaya aid olan insanlar dövlətdən 2 ay ərzində 190 manat vəsait alır. 690 min özəl sektorda, hansısa sektorlar ki, ən çox pandemiyadan zərər çəkib, insanın əmək haqqının əhəmiyyətli hissəsi dövlət tərəfindən ödənilir. 900 min dövlət sektorunda çalışanın hər birinin əmək haqqı ödənilir. Və bu və digər tədbirlərə biz bütövlükdə 3.5 milyard manat ayırmışıq və nə qədər lazımsa o qədər də ayıracaq. Ona görə dövlət bu işləri görür. Bütün təşkilatı məsələləri uğurla həyata keçirir və qeyd etdiyim kimi bu sahədə aparıcı beynəlxalq təşkilat olan Dünya Səhiyyə Təşkilatı yüksək qiymət verir bizim işlərimizə. Təki qalıb ki, vətəndaşlar məsuliyyət və nizam-intizam göstərsinlər. Və əlbəttə ki, nəzarət edici mexanizm daha da təkmilləşdirilməlidir. Əlbəttə, bu karantin rejimi yumuşaldıqca nəzarət etmək üçün də müəyyən problemlər yaranır. Ancaq buna baxmayaraq, bütün nəzarət edici orqanlara göstəriş verildi ki, onlar nəzarəti gücləndirsinlər. Amma yenə də deyirəm, əsas burada indiki şəraitdə əsas uğurumuzun şərti vətəndaşların məsuliyyəti olmalıdır. Əks təqdirdə bu xəstəlik nəzarətdən çıxacaq, bunu biz açıq deməliyik, açıq bilməliyik. Nə qədər dövlət iş görsə də nəzarətdən çıxacaq, kütləvi yoluxma halları baş verəcək, kütləvi qaydada insanlar vəfat edəcək, xəstəxanalarda yerlər çatışmayacaq, reanimasiya şöbələrində süni tənəffüs aparatlarının sayı bizə çatmayacaq. Və beləliklə, Allah eləməsin, biz indi böyük böhran içində olan ölkələrin vəziyyətində düşə bilərik. Biz buna qətiyyən yol verə bilmərik. Ona görə bir də mən bütün vətəndaşlara çağırış edirəm. Məsuliyyətli olun, intizamlı olun, qaydaları pozmayın, qoruyun özünüzü, öz yaxınlarınızı, öz tanışlarınızı ki, bu bəladan biz az itkilərlə çıxa bilək. Mən əminəm ki, buna biz nail olacaq, çünki artıq neçə aydır ki, bu pandemiya bütün dünya üçün böyük problemdir. Amma bugünə qədər vəziyyəti nəzarət altında saxlamaq doğrudan da böyük nailiyyət hesab oluna bilər. Və xüsusilə qeyd etməliyəm ki, indiki şəraitdə cəmiyyətdə mövcud olan həmrəylik bəlkə ən yüksək səviyyədədir. Çünki bütün cəmiyyət birləşib bu mübarizədə və bir daha fürsətdən istifadə edərək özəl sektorun nümayəndələrinə təşəkkürümü bildirmək istəyirəm. Həm iyanələrə görə, həm vətəndaşlara göstərdikləri yardımlara görə, həm də bu qısa müddət ərzində tibbi sənayenin bizim maraqlarımıza uyğun şəkildə təşkil etdiklərinə görə və ictimai təşkilatlara, ayrı-ayrı adamlara, bugün ehtiyac içində yaşayanlara da yardım göstərilir. Özəl sektor, ictimai təşkilatlar, onların arasında birinci, əlbəttə ki, yerdə Heydər Əliyev fondu dayanır. Kütləvi surətdə ehtiyacı olan insanlara köməklik göstərir. Ayrı-ayrı adamlar göstərirlər. Kimin imkanı nəyə çatır etməlidir? Və bu bizim xalqımıza xas olan ən yüksək keyfiyyətləri bir də göstərir. Və ümid edirəm ki, indi pandemiya geçdiz, sona çatacaq. Ondan sonra da bax, bu həmrəylik ovqatı, həmrəylik əhval-ruhiyyəsi cəmiyyətimizdə daha da güclənəcək. Bugünkü hadisə münasibəti ilə sizi təbrik edirəm. Sizə fəaliyyətinizdə yeni uğurlar arz olurum. Sağ olun. Sonra müəssisənin əməkdaşı Aygün Məhərrəmova çıxış etdi. Möhtərəm cənab prezident,
Çok hörmətli Mehriban xanım, sizi ulu önderimiz Heydər Əliyevin Küçük Azərbaycan adlandırdığı Sumqayıt şəhərinin əhalisi və Gilan Tekstil Fabrikinin işçiləri adından salamlayıram. Mən bugün bildirmək istəyirəm ki, özümü çox xoşbəxt və şanslı hesab edirəm. Ona görə ki, mən bugün sizlərin qarşınızda çıxış etmək imkanı qazanmışam. Ulu öndərimiz Sumqayıta, onun zəhmətkeş əhalisinə və şəhərimizin inkişafına böyük xüsusi diqqət yetirirdi. Sumqayıtın bir şəhər kimi yaranıb formalaşması böyük tarixi şəxsiyyət Heydər Əliyevin adı ilə bağlıdır. Biz çox sevinirik ki, ulu öndərimizin şəhərimizə olan bu xüsusi diqqəti sizin tərəfinizdən uğurla davam etdirilir. Cənab Prezident, birbaşa diqqət və qayğınız nəticəsində xüsusən son illərdə şəhərimizdə yaradılan sosial və sənaye müəssisələri Sumqayıtı daha da inkişaf etdirmiş, müasir, abad, işıqlı bir şəhərə çevirmişdir. Və Sumqayıt hazırda ulu öndərimizin və sizin arzuladığınız bir şəhərdir. Acun Məhrəmova qeyd etdi ki, Respublika əhəmiyyətli tibbi maska və qoruyucu geyimləri istehsal edən müəssisənin məhz Sumqayıtda açılması dövlətimizin başçısının bu şəhərə olan diqqət və qayğısının növbəti nümunəsidir. Vurğuladı ki, müəssisələrdə işləyənlərin sayı 110-dan artıqdır və onların 95%-dən çoxu Sumqayıt sakinləridir. O, həmçinin şəhərdə müasir tələblərə cavab verməyən köhnə sənaye müəssisələrinin əvəzinə dövlətimizin başçısının tapşırığı ilə müasir sənaye parklarının yaradıldığını dedi. Bugün Sumqayıtın ekoloji cəhətdən təmiz şəhər olduğunu qeyd etdi. Buna görə minnətdarlığını bildirdi. Biz bugün sizin və hörmətli Mehriban xanımın şəhərimizə olan xüsusi hörmət və diqqətini bugün əyani şəkildə gördük. Cənab Prezident və hörmətli Mehriban xanım sizə Sumqayıt şəhərinin çox saylı əhalisi adından dərin hörmət və ehtiramını və şəhərimizə göstərdiyiniz xüsusi diqqət və qayğıya görə təşəkkürümüzü bildiririk. Xalqımızın rifahı və zəngin gələcəyə naminə Cənab Prezident sizə və hörmətli Mehriban xanım sizə, ailənizə möhkəm can sağlığı və daha böyük uğurlar arzulayıram. Uca Tanrı sizi qorusun. Sağ ol, çox sağ ol, təşəkkür edirəm. Müəssisənin əməkdaşı Kərim Babayev qeyd etdi ki, Prezident İlham Əliyevin Sumqayıta hər səfəri şəhərin inkişafında yeni bir mərhələ açır. O, həmçinin dövlətimizin başçısına gənclər üçün yaradılan şəraitə görə minnətdarlığını bildirdi. Bizə Gilan Tekstil Parkına və İşçilərinin adından sizə təşəkkür edirəm. Gənclərə göstərdiyiniz diqqət və qayğıya görə sizə minnətdarlığımı bildirirəm. Gənclərə göstərdiyiniz etimada görə bir daha təşəkkür edirəm və biz də öz gənclər olaraq sizin etimadınızı doğrultmaq üçün səylər çalışırıq. Allah sizi qorusun, Allah sizin dəyərli ailənizi qorusun. Sağ olun, mən çox şadam ki, bu fabrikdə Sumqayıt şəhərinin sakinləri fəal işləyirlər. İş yerlərinin yaradılması bizim üçün əsas məsələlərdən biridir. Və son illər ərzində Sumqayıtda, mən bir də demək istəyirəm, onlarla yeni müasir müəssisə yaradılıb və burada işləyənlərin mütləq əksəriyyəti Sumqayıt şəhərinin sakinləridir. Bakıdan gələnlər də var. İndi mən keçən dəfə demişəm ki, indi Bakı ilə Sumqayıt elə bil ki, birləşib. Buna görə karantin rejimi tətbiq olmanda biz Bakı, Abşeron rayonu və Sumqayıtı bir ərazi kimi nəzərə aldıq. Çünki bilirik ki, Bakıda işləyən, Sumqayıtda yaşayan var və əksinə. Və əlbəttə ki, müasir sənaye potensialının inkişafı müasir kadrlar tələb edir. Və bugün gənclər məhz bu təkən verici qüvvədir ki, müasir yanaşmanı, müasir sənayenin təşkilini təmin edirlər. Və mən demişəm ki, bir çox ölkələr indi iqtisadi cəhətdən əziyyət çəkir, o cümlədən də biz. Mənim bu yaxınlarda Avropa Yenidən Qurma və İnkişaf Bankının rəhbərləri ilə video konferans şəklində görüşüm olmuşdur və orada qeyd olundu ki, Azərbaycan iqtisadi sahədə də bu pandemiya dövründə yaxşı nəticələr göstərir. Təkcə onu demək kifayətdir ki, bugün dünyada 150-dən çox ölkə müraciət edib beynəlxalq maliyyə qurumlarına yardım üçün. Yəni onların daxili maliyyə resursları imkan vermir ki, lazım olan işlər görülsün.
Azərbaycanın bu siyahıda adı yoxdur. Biz o ölkələrdənik ki, öz gücümüzə bu bəlayla mübarizə aparırıq və onu da bildirməliyəm ki, biz artıq ondan çox ölkəyə yardım göstərmişik. Yük təyyarələri göndərmişik, tibbi ləvazimat göndərmişik, dezinfeksiya materialları göndərmişik, bəzi ölkələrə maliyyə yardımı göstərmişik. Ümumdünyə Səhiyyə Təşkilatına 2 dəfə donor iyanəsi göstərmişik. Belə ölkələrin sayı çox da deyil. Ona görə bu bizim məsuliyyətimizi göstərir. Onu göstərir ki, biz pandemiyaya qarşı qlobal müstəvidə də rol oynayırıq və fəal rol oynayırıq. O ki, qaldı bizim iqtisadi göstəricilərimizə. Əlbəttə, ilin yanvar-fevral ayları çox ümid verici idi. Və mən sözün düzü fikirləşirdim ki, bu ili biz rekord göstərici ilə başa vuracağıq. Ancaq bu pandemiya bizim planlarımıza müdaxilə edərək planlarımızı pozdu. Amma buna baxmayaraq, indi dedim ki, bir çox ölkələrin indi iqtisadi vəziyyəti ağırdır və iqtisadiyyat tənəzzülə uğrayır. Amma Azərbaycanda 4 ayın yekunları göstərir ki, iqtisadiyyat az da olsa artıb. 0.2%. Əlbəttə ki, bu şərti qaydada artım sayıla bilər, amma yenə də hələ ki düşmür. O ki, qaldı qeyri-neft sektorunun inkişafına, qeyri-neft sektorunun sənaye artımı 16%-dən çoxdur. Yəni, bu görülmüş işlərin nəticəsidir. Məhz sənayeləşmə, yeni sənaye müəssisələrinin yaradılması, o cümlədən Sumqayıt şəhərində bax, hələ ki imkan verir. Ancaq hər kəs bilməlidir ki, bizim valyuta ehtiyatlarımız azalır. İndi iqtisadiyyatı yenidən canlandırmaq üçün vaxt lazım olacaq. İş yerləri bərpa etmək üçün vaxt lazım olacaq. Ona görə biz indi 90 min ictimai ödənişli iş yeri yaradırıq. 80 min ailə dövlətdən sosial yardım alır. 12 min ailə üçün özünü məşğulluq proqramı çərçivəsində lazım olan vasitələr verilir. Bütün bunları biz edirik ki, işsizlik artmasın. Ancaq bütün ölkələrdə artıb. Ən inkişaf etmiş ölkələrdə sürətlə artıb. Bizdə də indi rəqəmlər göstərəcək ki, yəqin ki, bizdə də artıb. Ona görə bizim əsas bundan sonra vəzifəmiz həm nəzərdə saxlamaq koronavirusla bağlı vəziyyəti və artıq koronavirus pandemiyasının çıxışımızı planlaşdıraq ki, bu çıxış həm hamar olsun, həm səmərəli olsun və maksimum qısa müddət ərzində biz iqtisadi fəallığı bərpa edə bilək. Bütün dövlət, hökumət qurumları bu istiqamətdə indi təkliflər hazırlayırlar. Hesab edirəm ki, buna da biz nail olacaqız. Bir daha təbrik edirəm sizi, sizə uğurlar olsun. Sağ olun.